Bakı şəhər dövlət yol polisi idarəsi son günlər maşınlara plyonka vurulması ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Bakı şəhər dövlət yol polisi idarəsinin şöbə rəisi polis polkovniki Vaqif Əsədov Oxaza bildirib ki, avtomobillərin arxa qapılarına pərdə və plyonka çəkilməsinə görə sürücülər barədə inzibati qaydada tənbihi tədbir görülməyəcək. Bu deməkdir ki, yol polisi belə avtomobilləri idarə edən sürücülərə qarşı cərimə tətbiq etməyəcək. Burada söhbət yalnız arxa, sağ və sol qapı şüşələrindən gedir. Qeyd edək ki, son günlər Bakıda qabaq, alın və bütün qapıların yan şüşələrini plyonka ilə bağlayan sürücülərin sayı artıb. Onu da bildirək ki, Vaqif Əsədov belə bir açıqlama versə də, qanunla avtomobillərə plyonka vurmağa icazə yoxdur. Belə ki, yol hərəkəti haqqında Azərbaycan Respublikası qanununun bir sayılı əlavəsində sürücünün görünüş dairəsini məhdudlaşdıran, şüşənin şəffaflığını korlayan hər hansı formada və ölçüdə örtüklər çəkilməsi, nəqliyyat vasitəsinin istismarının qadağan edilməsinə əsas olan nasazlıqlar kimi müəyyən edilib. Bu qanunun tələblərinə əsasən, işıq buraxma qabiliyyəti dövlət standartının tələblərinə uyğun olan, yalnız sənaye üsulu ilə hazırlanan rəngli şüşələrin tətbiqinə icazə verilir. Avtomobillərin arxa şüşəsinin işıq buraxma qabiliyyəti isə sürücünün salondan arxa görünüşü təmin etmək şərti ilə normallaşdırılmır. Yol hərəkəti haqqında Azərbaycan Respublikası qanununa bir sayılı əlavənin tələblərinə müvafiq olaraq, hər iki tərəfdə arxanı göstərən xarici güzgülər olduqda, minik avtomobillərinin yalnız arxa şüşələrinə örtük çəkməyə və ya sənaye üsulu ilə hazırlanan jaluz asmağa yol verilir. Avtonəqliyyat vasitələrinin işıq buraxma həddi müəyyən edilmiş şüşələrinə örtüklərin çəkilməsi qadağandır. Həmçinin Azərbaycan Respublikasının iqlim şəraitini nəzərə alaraq, hər il 1 may tarixindən 15 noyabr tarixinə dək həmin şüşələrdə sənaye üsulu ilə hazırlanan jaluzların istifadəsinə icazə verilir.